Islatmışıq, noxudu. İndi ətlə bir yerdə asırıq. Bir yerdə pişirik. Kiftəmizə uzun vuraq. Azca. Nanə qurusu.
Səhvanın su düzəldirik, biraz kiftən özünə vurucu. Biraz da əti. Bizim çiftələrimiz. Bizim kurabiyəmizə 600 qram un, 150 qram qatıq, 1 stəkan peso, 100 qram bal. Yarım stəkan duruyaq. Bir dənə yumurta. Bir çimdik duz. Soda. Qatığın üstünə vururam. Orada öldürəcəm. Bir xörək qaşığı da limon suyu. Xəmirimizi yoğuraq. Qoz çəkilmişik. İçinə vururuq belə. Soğanları götürürük. Qarabağın suyunu da vururuz. Alça turşusu qurur.
görür belə. Bizim kurabiyelerimiz. Bu musayı buz kimse.
güzel. Ne təsvir edilmişsən o bizim payız. Çok bir şey. Yaradıcılık da nereye? Burada 4 balon tutma var. Onu da her balona 1 xörək qaşığı sirkə. Ağzını örtürük belə. Şu olsun da. Uşaq gəldi da. Hə, işte sonra gəldi. Pişiklərdi yoxsa? Yolda yiyecə pişiklər olanlar var. Pişiklər. Bunlardan bir saat. Bəhtəli. Bəhtəli bilərdi lan.